Azerbaycan dağılırdı. Ve bu Azerbaycanı bu dağılmış şəraitə getirmiş İsa Qəmbərov benim özümə 3 saat xahiş edib ki, siz gəlin bu Azerbaycanı bu vəziyyətdən çıxar. Əbifəz Elçi Bey 3-4 gün məndən danışlar aparır. Bir həftə məni Bakıda Naxçıvandan bura gətirmək üçün onlar cəhd göstəriblər. Və gəlib mən bunların üzlərinə dedim ki, siz bu Azerbaycanı dağıtdınız.